Bura müharibələrdən, tərk edilmiş şəhərlərdən bəhs edən film üçün qurulmuş çəkiliş meydançası deyil, real məkandır. Yerli türklərin həyalət şəhər dedikləri Qapalı Maraşdayıq. 50 ildir yaşayış olmayan Qapalı şəhərdə. Əsl adı Varoşadır. Varoşa Yunan dilində çöl, yəni şəhərin çölü mənasını verir. Rumlara türklərin yaşadığı Magusa şəhərinin kənarında yerləşmə imkanını ingilislər verir. Bir-iki evlə başlayan məskunlaşma qısa vaxtda o qədər genişlənir ki, yeni yaşayış məntəqəsinə kənd yaxud qəsəbə deməyə dili gəlmir insanların. Varoşa sürətlə böyüyür. Villalar, otellər, əyləncə mərkəzləri yan-yana düzülür. Varoşa o qədər məşhurluq qazanır ki, əcnəbi iş adamları gəlirli yatırım üçün bu sahil şəhərinə axın edir. İş adamları axın etdikcə turizm daha da canlanır. Dünyaca məşhur simaların istirahət üçün üst tutduqları Varoşaya Aralıq dənizinin Las Vegası adına verirlər. Ölkənin iqtisadi cəhətdən dirçəlməsində xüsusi yeri olur bu şəhərin. Kıbrıs Barış Hərəkatından bir il əvvəl 1973-cü ildə bütün adanın gəlirinin 53% Varoşanın payına düşürdü. 24 saat yatmayan şəhər qəfil yuxuya gedəcəkdi. Heç kimin gözləmədiyi bir vaxtda nə sakinlərin, nə sahibkarların milyonlarla vəsait xərclənərək qurulan şəhər sonu bilinməyən yuxuya gedəcəkdi. 1974-cü ilin avqustunda ikinci Kıbrıs barış hərəkatı ilə birinci hərəkatdan keçən müddətdə Rumlar adanın ayrı-ayrı yerlərində Kipr türklərini kütləvi şəkildə qətlə yetirir. İkinci hərəkat zamanı türk əskərinin Varoşaya yaxınlaşdığını öyrənən Rumlar türklərin qisas alacağını onları qətlə yetirəcəklərini zənn edirlər və bir dəqiqə belə vaxt itirmədən şəhəri tərk edirlər. Hər şeyi olduğu kimi qoyaraq cənuba doğru qaçırlar. Evlərini, əşyalarını, mallarını, hər şeylərini qoyub qaçırlar. Olduğu yerdə, olduğu kimi. Qaçan Rumlar özləri ilə həm də ona görə heç nə götürmürdülər ki, onlara bir neçə gündən sonra geri qayıdacaqlar deyilmişdi. Lakin bu baş vermir. Magusa Fatihi General Osman Fazıl Polad xatirələrində deyir ki, planda Maraşın alınması yox idi. Amma bu ərazinin Rumlarda qalması ikinci Lefkoşa ssenarisi demək idi. Daha bir şəhərin iki hissəyə bölünməsinə imkan vermək olmazdı. Beləcə, şəhər Kipr türklərinin nəzarətində qalır və Rumlar geri qayıtmır. Amma tam türkün dolmur. BMT Təhlükəsizlik Şurasının yanaşması türklərin Maraşdan istifadə imkanlarını məhdudlaşdırır. Maraş qapalı şəhər elan edilir. Beynəlxalq təzyiqlər 46 il boyunca Maraşı açmağa imkan vermir. 1974-cü ildən 2020-ci ilə qədər əsasən Türk və BMT sülh məramlarının olduğu xüsusi icazəli şəxslər xaricində heç kəs qapalı Maraşa daxil ola bilmir. Yalnız 2020-ci ilin 8 oktyabrında Maraşa mülki insanların ayağı dəyir. 46 ildən sonra şəhər ərazisinin cəmi 3,5%-lik hissəsi turistlərə açıq elan edilir. Buradaki yaşayan yerli Rum halkı ve diğer işletme sahipleri, dükkan sahipleri hepsi Güney Rum kesimine gittikleri için de burada herhangi bir yaşam alanı olmadı. İllər boyu Maraşı kənardan izləyən, haqqında bir-birindən maraqlı rəvayətlər, hekayələr eşidən sadə insanlar bu şəhərin kiçik bir hissəsini də olsa daxildən görmək imkanı qazanır. Şəhərə ayaq basan insanlar 10 illiklər boyu təbiətin ixtiyarında qalmış yollara, evlərə heyrət içərisində tamaşa edirlər. Qapalı Maraşın aqibətini birbaşa göstərən evdir bu. Ağaclarla, sarmaşaqlarla tamamilə örtülmüş vəziyyətdə 50 ildir yaşayış olmayan bir ev. Buranın insanı güneye doğru kaçarken güneyden de kuzeye doğru kaçan bu vatandaş Kıbrıslı Türkler ve Rumlar vardı. Bu süreler içerisinde aslında sessiz anıların olduğu bir bölge ve bu her zaman cezbediyor tabii ki. Dünya üzerinde bu derece bir his verecek başqa bir bölge olacağını düşünmüyorum. Bu şəhərdə insanı ən xırda detal belə heyrətləndirir.
elektrik sayğacı 9261 kilovat saatte kalıp 50 il bundan evvel həmin göstərici də olub sayğac. Bir evin sayğacı yaxud bir yolun işıqforu. O dövrün çox istiqamətli işıqforudur və artıq tamamilə dağılmış, sıradan çıxmış vəziyyətdədir. Təhlükə səbəbindən tikillərin içərisinə daxil olmağın qadağan edildiyini bildirən yazılar hər yerdə gözə dəyir. Buradakı ən önəmli nokta heç bir özəl mülkə, işlətməyə və ya bir evə ufak bir müdahale yapılmaması veya mahallelerin, sokakların içlerine gezilmesine izin verilmemesi. Şimali Kipr hükümeti tarafından buna imkan verilmese de, kaçakaç vaxta geride kalan Rum soyğunçular Türk əskeri gelene kadar demiyorlar, bütün evlere gayret etmişler. Görüntüler müxtelif vaxtlarda kaydalara pozarak evlere daxil olan blogerlerin elde ettikleridir. Heyretlenmemek mümkün değil. Terk edilmiş binalardan bir tanesine şöyle bir gireyim bakayım içerisinde ne varmış. Bomboş, eşyalar yok, eşyalar alınmış. O dönemde maalesef evlerin birçok kısmı yağmalanmış. Darmadağın etmişler her yeri. Kapalı Maraş'ı görmeye gelen insanlar arasında bu şehirden olan Rumlar da var. Güney Kıbrıs Rum kesiminden gelenlerin işte kiminin doğduğu ev, kiminin evlendiği ev, kiminin iş yeri, onların hissiyatı tamamen başka geliyor. Ama çok farklı, dünyanın farklı yerlerinden gelenler de 46 yıl nasıl bir insanın yaşamadığı bir alan nasıl olabilir, bir film platosuna dönüşmüş gibi. Kapalı Maraş'ın kapanmazdan evvelki illerinin izleri bugün dünyanın dikkatini bu şehre yöneldib. Kapalı Maraş o dövrdə özünün turizm imkanlarıyla dünyada məşhur idi. Bu məşhurluğa bir də 7 ulduzlu Golden Sands oteli rəng qatırdı. İngiliz kral ailəsinin aid olan bu otel o zamanlar hələ tikintisi vaxtı artıq bütün nömrələri tutulmuşdu. Və cəmi 2 aydı fəaliyyət idi. Otel boş qaldı və sonrasındakı 50 il ərzində Kapalı Maraşda mühafizə oluna bilən yeganə tikili kimi tanınır. Bugün onun qarşısında tək Türk əskəri yox, həm də Birləşmiş Millətlər Təşkilatının sülh məramları xidmət aparır. Deyilənlərə görə Golden Sands Otelinin qapısındakı möhür aid olduğu şirkətin nümayəndələrinin iştirakı ilə illə bir dəfə açılır və içərisindəki hər şeyin yerində olub-olmadığına dair xüsusi yoxlama aparılır. Bu otel Kapalı Maraşın açılan hissəsinə düşməsə də, açıq hissə bir çox maraqlı məkanlarla turistlərin diqqətini çəkir. Kapalı Maraşı dünyada cəlb edici edən məkanlardan biri də məşhur markanın buradakı ofisidir. İnsanlar buranı xüsusilə gəlib görməyə çalışırlar. Salonun içərisində avtomobillər də olub, bahalı avtomobillər, amma bugün onların aqibəti məlum deyil. Məşhur Kipr Bankının hekayəsi daha dərindir. Bank of Cyprus da bura gəlmək istəyənlərin ən çox görmək istədiyi yerlərdən, məkanlardan biridir. O zamanlar bura tərk edilərkən içəridə seyflərdə küllü miqdarda pulların qaldığı deyilir. Hazırda içəridədimi, deyilmi, aqibəti necədir, onu təbii ki bilmirik. Burada esas problem tabii ki sadece evler değil, çok sayıda olan 21 kadar banka, 99 eğlence yeri, işletmelerin daha fazla olmasından ötürü problemler değişiyor. Tabii ki çok gözde bir turizm ve yatırım bölgesi olduğu için her zaman Rumlar Güney Kıbrıs'tan hani buradaki yatırımlarına, evlerine sahip olmak istiyorlar. Ama bu birçok meselelerden ötürü günümüzde de gerçekleşemiyor. İki tarafın uzlaşabilmesi için uluslararası hem geçerliliği olan hem de bizim vakıflar idaremiz temelindeki hukuka dayanacak olan ve taşınmaz mal komisyonunun belirlediği kriterlerin hepsinin yerine gelmesi gerekiyor. Torpaq Osmanlı'nın vəqf və xeyriyyə təşkilatlarının üzərindəki mülklər sahiblərinindir. Şimali Kipr rəhbərliyi hər mülk sahibi müraciət edib öz malına sahib çıxa bilər deyir. Təbii ki, müəyyən şərtlər daxilində. Torpaq Osmanlı idarəsindəki vaxtların binalar təbii yapan adamın kimisə. Şimdi bu ikisini anlaşdırmaq lazım ki, bir hukuk yolu bulunsun. Maraş, Kuzey Kıbrıs Türkçümü egemenin altındadır. Sığlar içerisinde mal mülk kiminsə, evet, taşınmaz mal komisyonundan başvuru alabilir. Şu ana kadar pek başvuru yok ama tabii orada işte biraz yavaş gidiyor.
Beynəlxalq müstəvidə isə yanaşma belədir. Maraş müzakirə edilə bilər. Ancaq Kipr problemi həll edildikdən sonra bu problemin həlli isə düyünə düşüb.